burada ben gösterdim hamısı. Burada da var. Necə oldu? 8 nəfər mənə maşına aparırdılar. Bloklamaq istəyəndə mən də başa düşmədim ki, bildi o insanlar. Başladım çıxmaq maşından ki, onlar da güc tətbiq ediblər mənə qarşı. Yumruqla da bu tərəfimə vurublar, indiyə qədər ağrı şişibdir bu tərəfim. Başından başını belə aşağı salıb, belə it çox pis. Mən başa düşmədim, bu nə idi? Yoldaşımla bir yerdə saxladılar. Daha sonra bizi band adıyla gətiriblər. Onu ayrı, mənə ayrı. Mən onu bir də görmədim. İnsanlar var, hansı ondan da çox saxlayırlar. Mən fikirləşdim ki, nədən 40 min, 40 min? Əsas da bu quraşdırma 40 min saxta məsələ. Ona görə belə az qoyublar. Hamısı quraşdırmadır. Feto, bu, hamısı. Nə fetosu? Sumqayıtdan çıxandan sonra ardası 6 dənə maşın vardı. Nə qədər mən saya bildim? 6, 2 qabaqda, 2 sağ tərəfdə, 2 dalda. Sadəcə mən mənim yadımdadır. Sadəcə 6 maşın. Ola bilər ondan da çox idi. Ona görə ki, onlar deyə bilər ki, tez salın onu maşına, məni. Mənim də başımla, ayağımla, zaten hamısını edir. Mən çox qorxmuşum. Onlar blok eləyirdilər maşını. Maşına salanda deyiblər ki, tez salın onu maşına, 8 nəfər idi. Ona görə ki, maşınlar ucu yığılır qabaqdan. Amma onlar bizi görə bilməyiblər. Ona görə ki, onları elə bağlayıblar yolu ki, nə bizi dalda görə biliblər, nə qabaqda görə biliblər. Ki, heç kim bizi görməsin.